Yasamal rayonu Ələsgər Ələkbarov küçəsində qəzalı vəziyyətdə olan fərdi evlərin söküntüsünə başlanılıb. Razılığa gələn sakinlər artıq köçürülüb. Bəzi sakinlərlə danışıqlar davam etdirilir. Ərazidə salınacaq yaşayış kompleksindəki ilk evlər 2 il sonra təhvil veriləcək. Yasamal rayonu Ələsgər Ələkbərov küçəsində yerləşən qəzalı vəziyyətdə olan həyət evlərin söküntüsü davam edir. Artıq demək olar ki, ərazidəki əksər evlərin sakinləri ilə razılığa gəlinib. Bir neçə mənzilin sahibi ilə hələ ki razılıq əldə olunmayıb. Buna səbəb həmin sakinlərin edilən təkliflərlə razılaşmamasıdır. Digər sakinlər köçübsə, siz niyə köçmürsünüz? Digər sakinlər köçüb gediblər kəndlərə. Biz şəhərdə qalmaq istəyirik. Bizdə də təklif olunan qane eləmədi. İnə görə hələ çıxmırsınız. Hələ çıxmırıq. Razılığa gələn sakinlər bina hazır olana qədər kirayədə yaşayacaqlar. Sonda yeni inşa olunan binada evlə təmin ediləcəklər. Mənzil təklif edədilər. Biz yaşlı adamıq. Bizi gedib kirayə yaşamağa halımız yoxdur. Ona görə mən dedim ki, bizim pulumuzu veririz, biz gedib ev alaq. Mənzillə razılaşmışam yerində. Kirayə pulu təklif eləyiblər. Ən axırına canda evi boşaldıb çıxacaq kirayə. Sökülən evlərin yerində tikinti işlərini həyata keçirəcək şirkətin nümayəndəsi Rəfail Mirzəyev deyir ki, artıq 100-dən çox evin sahibi ilə razılığa gəlinib. Burada yaşayan adamların bəziləri tutaq ki, böyük binalarda, bu cür binalarda yaşamağa fobiyası olduğunu iddia edirlər, yaşaya bilmədiklərini deyirlər, həyat evlərinə üstünlük verirlər. Onda kompensasiya variantı da var. Tələblər uyğun olanda razılaşma əldə olunur, tələblər qeyri-real olanda təbii ki, danışıqlar davam edir. Layihənin çox böyük olduğunu deyən Rəfail Mirzəyev bildirdi ki, yaşayış kompleksində ilkin olaraq tikiləcək 16 mərtəbəli binalar 2025-ci ildə təhvil veriləcək. Elşad Bayramoğlu, Əziz Əzizov, Rüstəm Rüstəmov, ATV Xəbər.